Medical Media təqdim edir. Hər vaxtınız, sabahlarınız xeyirli, uğurlu olsun, əziz, dəyərli, sevimli bizim sadiq, vəfalı izləyicilərimiz. Salamlayırıq hər kəsi. Pozitiv olmaq istəyirsinizsə, bu bir saat ərzində bizi izləməyi heç vaxt unutmayın. Bəli, bəli. Əminik ki, bizim daimi izləyicilərimiz gündən günə artır. Məncə çünki biz burada məhz sizin qarşınıza ancaq sizi əyləndirməyə, gözəl pozitiv əhval-ruhiyyə bəxş etməyə gəlirik və dəyərli izləyicilərimiz verilişimizin adı qadın çağıdır və izləyicilərimiz daha çox qadınlardır, amma bilmək olmaz xanım, bəylər də bizi... Güvənmə o qədər, yəni məncə əksinçi nümayəndələr mən, də çoxdur. Mənə elə gəlir, elə verilişin adı özü kişilərə deyəcək, bizə baxın. Kişilər özü də qadınlara görə baxacaq, qadınlar daha yaxşı tanımaqdadır. Bəli, bəli, dəyərli izləyicilərimiz. Bugün mövzumuz nədir Şəbnəm? Çox maraqlı bir mövzumuz var, amma mövzumuzu qeyd etməkdən öncə anonsumuzu izləyək. Anonsda biləcəksə artıq nədən danışırıq. Böyük kiçikliyinə asılı olaraq hansı çantanı hara götürə bilərik? Biz qadınların qarderobunda hər formada çanta olmalı. Sən artıq bu botoksu eləməlisən. Sənin üzündə olan qırışlar iz sala bilər. Qabahatim büyüktür. Bəli, anonslarımızı izlədik. Dəyərli izləyicilərimiz, əziz xanımlar. Bildiniz təxminən nədən danışacağıq? Bəli, xanımların hər zaman düşündüyü, daşındığı, fikirləşdiyi, ölçdüyü, biçdiyi çantalardan danışacağıq. Çanta deyib keçməyək. Çanta özü böyük bir zövq tələb edir. Çantanı daşımaq böyük bir zövq tələb edir. Çantanı seçmək. Ümumiyyətlə, çantanın azca da olsa bir tarixinə gedib çıxacaq, gələcəyik. Amma biz mətbəxtəyik. Nərvinin mətbəxində bu gözəl, maraqlı bir aurası olan bir mətbəxtə bugün Nərvin nə bişirəcək? Kəsmikli piroq. Oy, diyetik həm də. Diyetik deyil. Deyim sənə, kəsmik varsa artıq. Kəsmik varsa diyetik sayılır, amma mən onu çox diyetik hesab eləmirəm. Amma onun öz sevənləri olur. Mən əslində etiraf eləmək istəyirəm, mən kəsmikli piroqu sevmirəm. Amma evdə çox pişirdiyimə görə burada da pişirəcəm. Evdə sevənlər çoxdur. Mən kəsmik ümumiyyətlə sevmirəm. Kəsmiklə olan hər şeyi sevirəm. Bilirəm sənin pişirdiyin yeməkləri, xəbərim var, kəsmiyi sevirsən. Bunun üçün bizə nə lazımdır? 3 yumurta. Mən biraz xəmirə dadı qatmaq üçün limon, bir limon istifadə edəcəm. Sonra deməli... Sarı kişmiş ola bilər, qara kişmiş də ola bilər. Gilanar vaxtı gilanar da qata bilərsiniz. Kəsmikli piroqa dad verən ümumiyyətlə gilanardır. Hətta mən sənə deyim ki, qaysı, ərik qurusu olur, onu da xırdalayıb, azca yumuşaldıb qatmaq olar. Çünki kəsmik qaysını çox sevir. Bir dəfə yerimizi dəyişərik, sən kuhniyada... Eləmi? Bəli, sən mətbəxtdə pişirərsən, mən də təzəndən gəyib verirəm, çünki sən çox gözəl pişirirsən. Yox, valla, mən elə boş-boş danışıram, yaxşı pişirməyim yoxdur. Sən amma həqiqətən çox mükəmməl, çox möhtəşəm pişirirsən, bilmirəm. Nədirsə, sənin əlinin uzun çox bəyənirəm. Həqiqətən, Nərvin, mən elə gəlir ki, ümumiyyətlə, insan nə iş görməyinə asılı olmayaraq, sevməlidir o işi, istəməlidir görmək və ya o işə gözəl bir enerjisini ötürməlidir. Enerji məncə çox önəmlidir. Düşünürəm ki, bəli, Nərvin də enerjisini mütləq ötürür və əziz xanımlar, bax, burdan hər zaman sizə səslənirik. Bizə praktik, gözəl, tez əmələ gələn reseptlərinizi göndərin. Hətta istəsəz biz hər hansı bir resepti özünüz hazırlamaq istəyirsinizsə, biz sizi dəvət edə bilərik ki, burada özünüz
öz reseptinizi hazırlayasınız. 3 yumurtanı əlavə elədim. Bəli. Şəbnəm. Sonra bir çimdik duz. Aha. Bu qədər. Bəli. Bəsdir. Sonra 350 qram kəsmik. Bəli. Təxmini 2 qablaşdırma. 2 qablaşdırma. Kim indi evdə olan adam sayına görə, ehtiyacına görə artıra bilər. Bəyə, mən sənə dedim ki, mən verilən reseptlərdən kənara çıxmağı da xoşdurum. Yəni, baxıram, görüm həmən dəqiqə nə alır. Kənara çıxmağa məcburuq. Kənara çıxmağa məcburuq. Həm də ki, artıq verilişin sonunda mən etiraf edirəm ki, bura falan şeyi qatdım, əlavə elədim. Əziz xanımlar, siz bilsəniz ki, kadro arxasında nə qədər nərinli yeməklərini gözləyənlər var və ona görə nərin məcburən kənara çıxmalıdır. Və 3 yumurta yox, 4 yumurta əlavə etməlidir. 4 yumurta. Kəsmik bir qablaşdırmaq ikisini. Davam edək. Smetan 150 qram. Bəli. İstənilən smetan ola bilər. İstənilən smetan ola bilər. Qayma, xama. Bəli. Hə, smetan deyəndə ki, xama, üzr istəyirəm. Bəli. Yəni ki, sonra sarı kişmiş. Bunu çoxdur. Bir də bu qədər yarısını əlavə eləyək. Bu qədər əlavə eləyək. Çox asan reseptdir. Əslində bunun nətər deyərlər, hazırlanması asan olsa da bunun pişməsinə çox fikir vermək lazımdır. Sobaya qoyduqdan sonra əvvəl istidirik, bəli. Sonra isə 180 dərəcəyə aşağı salırıq, çünki bu kəsmikli olduğuna görə yana bilər. Bir də axıra biraz qalmış, üstünü folqa ilə örtürük ki, üstü çox qızarmasın. Mütləq buna fikir vermək lazımdır. Demək, öncə sobanın dərəcəsini artıq qoyuruq. Təxmini 250-220 dərəcəyə qoyuruq. Amma hazırlanmış məhlulu sobaya yerləşdirdiyimiz zaman 180 dərəcəyə salırıq. Qarğıdalı nişastasından da istifadə edirik. Qarğıdalı nişastası olmasa da bu... Bizdə manlı deyirlər. Bəli, bəli. Manlıdan da yarması, manlını da istifadə edirik. Onundan istifadə edəndə... Burada var bizdə. Bəli, pişəndən sonra da üstünə bir damcı, o pişməmişə yaxın, dedim, axıra yaxın folqanın üstünə örtürüyə. Onda bir damcı üstünə əlavə edirik, həm dadlı olan görünüşü gözəl olur. Bəli, bəli, təxmini bildim, müəyyən, belə deyək də, şirniyyatlar var ki, onlara da pişənə yaxın, hətta pişəndən sonra da sobadan çıxartmamış, bax, bu, belə deyək ki, bundan pudra da əlavə edirlər. Bunda artıq bu yarmadan istifadə edəcəm. Təxmini yarmanı nə qədər əlavə edirik? 60 qram. 60 qram. 60 qram haradasa 3-4 xörək qaşığı. Mən biraz artıq elədim. Bu qədər hesablanır. Sonra bir vanilin, bir də yarım çay qaşığı soda. Vanilin və soda. Bir qablaşdırma vanilin. Bilirsiniz də, bu kəsmikli kekslər heç vaxtı çox qalxmır. Soda ona bir az köməklik eləyir ki, qalxsın. Görünüşü olmayan yeməyi də bizim insanlar sevmirlər yemək. Ona görə də mən onu görünüş vermək istəyirəm. Nərvin, bax, gəl bugün də biz tamaşaçılarımıza, düzdür, bu ötən verilişimizdən qalan bir ənənə oldu, amma mən istəyirəm bunu davam elətdirək. Çünki xanımlarımız düşünməsin ki, çox baha başa gələcək və yaxud da biz bunu bişirib ortalığa çıxarmaq üçün nə bilim, nələr düşünməliyik. Amma əlimiz altında evdə olan məhsullardan da bunu hazırlaya bilərik. 4 yumurta, 2 qablaşdırma. 3 yumurta, amma bu 4 eləyəcəm, çünki istəmirəm xamamız artıq qalsın. Bəli, biz bugün 4 yumurta əlavə elədik, 2 qablaşdırma kəsmik, qaymaq əlavə elədik. Ondan sonra qabartma tozu, vanilin, soda, çay qaşığı, bir çay qaşığı yəni. Və limonun suyunu əlavə eləyəcəm, bir az da limonun qabığından ürənlə vasitəsilə istifadə edəcəm. Ümumiyyətlə, kəsmik, bəli. Ümumiyyətlə, kəsmik limonu çox sevir. Yəni, bu ikisinin tandemi möhtəşəm olur. Çox gözəl, nərmin hazırlasın bizim gözəl piroqumuzu və sonda dadına baxacaq. Mütləq şəkildə düşünürəm ki, bizi izləyə-izləyə hazırlaya bilməsəz də, sabah süfrənizdə övladlarınız üçün mütləq şəkildə bunu hazırlayacaqsınız. Əsas məsələ, Şəbnəm, nə yadımdan çıxdı demək? Şəkər tozu. Şəkər tozu yadımdan çıxdı. Şəkər tozu əlavə eləməmişik. Yox, əlavə eləməmiş, mən onu sobaya qoymayacaqdım. Sadəcə sayanda yadımdan çıxdı. Ümumiyyətlə, mən, Nərvin, sən bir söz deyim.
şəkər tozu tendensiyası artıq şirniyyatlarda azalıb. Özün bilirsən ki, qara şəkərdən istifadə eləməklə bura nəsə bir şəkər əlavə etdim təskinliyi üçün. Nəsə şəkər tozu əlavə eləyirlər. Yəni eləməsən də bu dadlı bir belə şirniyyat alınasıydı. 5 xörək qaşığı əlavə elədik. 5 xörək qaşığı şəkər tozu əlavə elədik və xanımlar, bizim daimi izləyicilərimiz mütəmadi olaraq biz sizə verilişlərimizdə baxım materialları, sujetləri təqdim edirik və bilavasitə sizə ən gözəl seçimlər üçün, ən peşəkar və hər hansı bir gözəllik proseduruna getmədən öncə sizə tanıtım etmək üçün gözəl variantlar təklif edirik və düşünürəm ki, yeni əsrin, yeni eranın olmazsa olmazı olan xanımların ən sevdiyi prosedurlardan olan botoks proseduru var ki, artıq botoks prosedurlarının yaşı da azalır. Mən sən deyim. Sən məni qabaqladın. Mən onu deyəcəkdim ki, botoks prosedurlarının yaşı azalıb. Məsələn, mən ilk botoksu, yəni mən gizlətmirəm, 35 yaşımda rəfiqəm dedi ki, sən artıq bu botoksu eləməlisən. Yəni, sənin üzündə olan qırışlar iz sala bilər. Bəli, bəli. Mən sənə ad günümə hədiyə eləyirəm. Mən də eləyəndən sonra gördüm ki, doğrudan da bu üzlərin qarşısını almaqdan alın. Mən çox emosional danışıram. Nəvinin alnını istəyirəm, bizim operatorlarımız qəşəng-qəşəng çəksin. Və botoksun effektini bilmək üçün qırışdırmaq lazımdır ki, görək, aha, Nərvin demək olar ki, botoksunun qarşısını almağa cəhd edib. Amma Nərvin, mən də bir etiraf eləyim ki, mən keçən il ilk dəfə özümə ad günü ərəfəmdə özümə hədiyə elədim bu proseduru. Elə botoks ad günü ərəfəsində olur. Bəli, bəli. Ona görə də düşünürəm ki, zaman-zaman artıq bunlara ehtiyac olur və qocalığın, qırışların zamanından tez düşməsinin qarşısını almaq üçün qeyd etdiyimiz kimi doktor Sevinç Abdullayevanın botoksla bağlı bizə verəcəyi məlumatlardan bəhrələnək. Gəlin izləyək. Botoks haqqında nələri bilməliyik? Botulotoksin hansı müalicə metodları üçün istifadə olunur? Reklamlarda gördüyünüz ucuz botoks prosedurlarına aldanmayın. İnkişaf edən dünyada cavanlaşdırıcı botoks prosedurları haqqında eşitməyən insan çətin tapılar. Çoxları botulotoksinlərin yalnız kosmetoloji prosedur olduğunu düşünsə də, doktor Sevinç Abdullayeva botoksun həm də müalicəvi əhəmiyyətindən danışdı. Ancaq tibb təhsili olan həkim kosmetoloqlar edə bilər bu proseduru və tibbi müəssisələrdə, estetik mərkəzlərdə gündə bir dənə, üç dənə, iki dənə pasiyent gəlir fəsadlarla və fəsadlarını biz aradan götürürük. Ona görə çox diqqətli olun, qeyri-professionalların yanına getməyin. Ancaq və ancaq həkim kosmetoloq etməlidir və sertifikat olunmuş rəsmi Azərbaycanda preparatlardan. Doktor Sevinç Abdullayeva tez-tez həkim kosmetoloqlara yeni texnikaları öyrətmək üçün seminarlar təşkil edir. Məsələn, çox vaxtı biz görürük internetdə belə bir reklamlar, full face botox, full face nə deməkdir? Tam üz, amma araşdıranda pasiyentlər deyirlər ki, ancaq alına vurulur. Xeyr, alın full face deyil, full face həm alın, həm aşağı nahiyə, həm boğaz hətta nahiyəsidir. Mass center, məsələn, çeynəmək əzələsi, çox vaxtı pasiyentlər onu bilmir və məsələn, mass centera vurulanda çeynəmək əzələsinə biz o gərginliyi götürürük. Məsələn, çox vaxt o gərginlikdə baş ağrıları verir. Bunun müalicəsini edirik botulotoksinlə. Botulotoksin inyeksiyalarını edən kəslər klinikalardan yalnız sertifikatlı preparatları tələb etməlidir və bilməlidir ki, botoksun effekti fillerlərdən fərqli olaraq tətbiqindən bir neçə gün sonra görünür. Mənim yanıma gəlirlər prosedura və deyirlər filan yerdə prosedurun qiyməti məsələn 50 manat, 60 manat, hətta prosedur edirsən, hansısa ayrı prosedur hədiyyə. Yəni biraz mən şoka düşürəm. Yəni necə mümkündürsə, mümkün deyil. Çünki bu preparat belə deyək, baxalı preparatdır. Prosedur baxalı prosedurdur. Demək olar ki, bunlar sertifikat olunmamış, saxta, Azərbaycanda rəsmi Azərbaycana gətirilməmiş, qaçaq yolla Azərbaycana
gətirən preparatları yeridirlər. Botoksla tərləmə, migren, həmçinin botoks inyeksiyaları, xroniki ağrıları, məsələn, boyun və çiyin ağrılarını əhəmiyyətli dərəcədə aşağı salır. Əl içi, ayaq altı və çox vaxtı üzdə də tərləmə, artıq tərləmə olur. Bunun da müalicəsini edirik və bu problem hipergidros adlanır. Hoş gelmişsiniz Ravanna, hoş gördük sizi. Hoş gördük Şəbnəm xanım, sağ olun. Nə gözəl səs, nə gözəl ifa. Gözəl gözəl. Çox, özü də gözəldir. Özü də gözəl. Və çox fəxrisilə Ravanna'nı sizə təqdim etmək istəyirəm, dəyərli izləyicilərimiz. Opera Balet Teatrının solisti, gənc leylilərimizdən. Və qeyd edelim ki, bundan bir neçə gün öncə səhnədə möhtəşəm, belə deyək də, bu operamızı təqdim edən ilk çıxışıydı mı yoxsa? Yox, yox. Artıq, bəli, 2017-ci ildən, 2018-ci ildən mən... Tərəf müqavinizdə bizim... Əməkdar artist Elnur Zeynalov. Salamlayırıq. Salamlayırıq. Elnur da və sizə uğurlar arzulayırıq. Çox təşəkkür edirəm. Tamaşaçılarımızı da salamlayıram. Buyurun. Sizləri də inşallah ki, günləri belə pozitiv başladı, pozitiv də davam edir inşallah. Mütləş, başqa cür ola bilməz. Nərvin, ay, siz xoş gəlmişsiniz mənim mətbəximə. Xoş gəlmişsiniz. Bu nədir? Biz kərəyağı. Bu qız kərəyağı ilə bizi kökəldəcək burada. 100%. Mən kərəyağı yedim, kökələnə oxşuyuram yəni. Bunu... Aha, sən de. Can, buyur, buyur. Bunu, yəni, efirdə istəyirəm, göstərəm. Bunu belə eləyirik, amma kərəyağı ilə, yəni duru yağına olmamalıdır. Kəsmikli keksimizi, kərəyağın qabını kərəyağı ilə qəşəkcənə belə eləyirik. Həm yapışmasın, həm də xüsusi dad verir. Yəni, mən dadları mütləq sintez eləməliyəm. Beynimdə fikirləşirəm, bununla bu necə ola bilər, bununla o necə ola bilər. Duru yağ bunda istifadə olunur. Çox maraqlıdır. Niyə məhz kərəyağ? Sən dadına görə dedin. Mənim də şübhəm yoxdur ki, həqiqətən kərəyağın dadı tam fərqlidir. Piroqlara duru yağ getmiş. Bəli, bəli, razıyam. Razıyam. Rəvani xanım, mətbəxlə aranız necədir? Çox pis. Çox pis. Oxşuyursunuz. Belə baxanda, hə, Nərvin? Baxan kimi bilmək olur ki, mətbəxlə arası, yeməklə, içməklə arası yaxşı deyil, Rəvani xanım. Nə xoş gözlə, balıq, ət, toyuq. İndi deyəcək, yeməklə aram yaxşıdır. Yox. Əslində, deyim sizə, o qədər yeməyə düşkün insan deyiləm. Məncə düşkün deyil, çünki 4 tane. Allah bütün valideynlərə can sağlığı versin, anam sağ olsun. Bütün mətbəx işlərini gördüyünə görə artıq mənə orada ehtiyac yoxdur. Sözünün seç vaxtım da yoxdur, yəni mətbəxə ayırmağa. Bəs indi ana kömək eləyir. Sabah kim kömək eləyəcək sizə, Rəvanə xanım? Sabah bir beyəfəndi deyəcək. Rəvanə, zəhmət olmasa ananın plovlarını artıq istəmirəm, özün mənə plov pişir. Onda nə eləyəcək? Öyrənəcək. O zaman göstərər də. Ailə qurduqdan sonra mənim anam mənə evdə ağdan qaraya əlimi vurmağa qoymuş ki, deyirdi ki, get dərsini oxu, get dərsini oxu, get dərsini oxu. İndi bu dəqiqə bütün qonaqları yola verin. Bir də Nərvin, bizi sonradan izləyənlərə resepti qeyd edək, kəsim. 300 qram kəsmik, bir çimdik duz, yadıma salın tərbinə, bir çay qaşığı soda, 3 yumurta, yarma, 5 qaşıq, 5 qaşıqdan 6-7 də əlavə eləyə bilər. Kimi nədir? Adam sayına görə baxır. Sarı kişmiş, yarım stəkan şəkər tozu. Şəkər tozu. Təxmini 6-7 çörək qaşığı belə. Və salam, biz piroqumuzu qoyuruq sobamıza yavaş-yavaş pişir. Mənə gəlirəm, çay dəmirəm, gəlirəm sizin yanına söhbət eləməyə. Və əziz xanımlar, əziz izləyicilərimiz, studiyamızda bir masa görürsünüz masanın üzərində çantalar görürsünüz. Bu çantalar haqqında sizə çox gözəl məlumatlar verəcək. Amma mən Rəvanə xanımla gedək, bəli, əyləşək və diğer qonağımızı dəvət eləyək. Qonağımız əlbəttə ki, mütləq şəkildə hər kəs öz işinin bilicisidir və hər kəs öz işini daha gözəl, mükəmməl bilir ki, bunu da düşünüb, biz studiyamıza gözəl bir xanımı dəvət etmişik. Düşünürəm ki, bu xanım mütləq şəkildə bizə çantalar haqqında ən doğru və gözəl məlumatları verəcək. Afaq xanım Səmədzadə, dizayner, həm də gənc sahibkar. Afaq xanım, buyurun, xoş gəlmişsiniz qadın çağına. Sağ olun, əkəm. Afaq xanım,
Çox gözəl, elegant, tərzli, zövqlü bir xanımdır və bugün xanımlarımıza maraqlı məsləhətləriniz olacaq. Ama xanım, gələn kimi sizi ayaq üstə saxlamayaq, əyləşək, biraz söhbət eləyək və sonra keçəcəyik. Bax, bu möhtəşəm masanın arxasına bizə deyəcək siz çantaları necə istifadə eləyək, çantaya ümumiyyətlə nə qədər pul ödəyək, çantamızın içərisində nələr olmalıdır? Bax, bütün bu sualların cavabını biz bu gözəl xanımdan və təbii ki, Rəvan xanım da fikrini alacaq. Ona görə də elə ilk sualımı sizə ünvanlamaq istəyirəm. Çanta hansı və nə dərəcədə rol oynayır bir xanımın, bəyəfəndilərin də həyatında? Əslində, çanta çox böyük rol oynayır. Əsas aksesuar sayılır, çanta və ayaqqabılar. Belə deyək, qadınlar ən çox əsas aksesuarda geyimdən çox çantaya və ayaqqabıya üstünlük verməlidir. Çanta qadının xasiyyətini, çantanın yəni, kalitəsi türklər demiş ki, nə qədər keyfiyyətli olarsa, nə qədər görünüşü, həm də çanta nə qədər keyfiyyətli olarsa insanın xasiyyətindən Xəbər verir, belə deyək. Aha, çox maraqlı. Və çanta çox əsas aksesuarlardan biri sayılır. Məsəl üçün, geyimi biz sadə bir üslubda da giyinə bilərik. Məsəl üçün, sadə bir cins geyindik, sadə bir mayka geyindik. Amma bizim aksesuarı, istifadə elədiyimiz çanta, ayaqqabı və yaxud da eynək falan bizim xasiyyətimizdən Xəbər verir. Mən bunu bilmirdim. Demək ki, Afa xanım, bax, siz danışa-danışa bir analiz elədim. Düşündüm ki, mənim qarderobumda balaca çanta ümumiyyətlə azlıq təşkil edir. Mən yekə, böyük, həcimli və müxtəlif seksaları olan, belə deyək də, çantaları sevirəm. Və nə yalan deyim, balaca çantanı daşımaq... Belə zövqüm də yoxdur. Balaca çantalar görürəm, çox miniatür çantalar. Onları hara istifadə eləməliyik? Onlar belə deyək, gündəlik həyatda siz çıxırsınız arası bir gəzməyə, hansısa bir kluba ya qəfə içməyə falan rəfiqənizlə. Sadəcə, yəni hal-hazırda balaca çantalar çox dəbdədir. Bunlar sadəcə istifadə olunur, yəni qısa bir yerə gəzməyə gedirsiniz rəfiqənizlə falan. Telefon qoydunuz. Aha. Kartınızı qoydunuz, indi hal-hazırda heç kəs, məsəl üçün, kaşlyoktan istifadə eləmir. Bu yetərli olur. Uzaqbaş ətir. Ətir, kaşlyok, üzr istəyirəm, telefon. Yəni, sizə vacib olan hər hansı bir xırda bir aksesuar istifadə olur. Pullarımız artıq kartdadır. Pullar artıq kartdadır. Əvvəlki kimi pulları düzdür. Xüsusi cüzdanlarda pullar saxlayan xanımlar olur. Cüzdanlar artıq o qədər də istifadə olunmur, məsəl üçün. Çantalarda, amma əslində sizin böyük çantaya üstünlük verməyiniz ondan ibarətdir ki, ən çox böyük çantalar işgüzar xanımlar üstünlük verir. Sizin işgüzarlığınız. İşgüzar xanımlar. Lərin, sən də xoşlayırsan böyük çanta. Cüzdanım da var. Aha. Yəni, içində kartdan əlavə nə istəyirsən də var. Aha. Nə bilim, indi... Parfüm qoyuram, parfümlərim də yekədir, yəni balaca parfüm istifadə eləmirəm. Mən də hesab eləyirəm ki... Bir də görsən, nə gəldi atıram, mənə çox rahatdır. Çox şey var ki, çantaya... Bir də, Afa xanım, razılaşaq ki, körpə uşağı olan analarda belə bir patologiya qalır, mənə elə gəlir ki, böyük çanta gəzdirmək, uşağa lazım olan hər hansı bir balaca ləvazimatları da ora qoyuruq. Bəlkə də ondan artıq şuur altıma böyük çanta gəzdirmək, amma gərək tərzimi dəyişim. Afa xanım, sizi dəvət eləyəcəyik bu masanın arxasına, zəhmət olmasa. Rəvani xanım, siz də gəlin, sizin də tərziniz bizə maraqlıdır, buyurun keçək bura. Bizə, Afaq xanım, tamaşaçılarımıza da məsləhətləri olacaq. Ümumiyyətlə, rəng, material, forma və böyük kiçikliyinlə asılı olaraq hansı çantanı hara götürə bilərik? Tamam. Məsəl üçün, bu çanta orta sayılır. Aha. Balaca orta sayılır hal-hazırda. Bu ölçülər hal-hazırda çox dəbdədir və rəngləri rəngarəngdir. Bunlar ən çox nədə istifadə olunur? Gündəlik, məsəl üçün, siz... Blazer geyindiniz, ona uyğun məsəl üçün... Blazer nədir? Blazer pencək.
Aha. Pencəy, pencəy və cins. Pencəy, cins və yaxud da klasik stildə kostyum və yaxud da casual stil bir geyinirsiniz, qarışıq sport və klasika qarışıq. Bu çantalar o zaman istifadə olunur. Əslində bunun həcmi çox rahat bir şeydir. Rahat həcimlidir. Çünki bura məsəl üçün həm telefonu yerləşir, həm hansı bir vacib bir aksesuarınızı və yaxud da kiçik cüzdanınızı da yerləşdirə bilərsiniz. Balaca bir ətir də qoya bilərik ora. Hətta ətir də qoya bilərsiniz. Nərminin ətirləri kimi böyük ətirlər yox. Mən sizə deyim ki, mənim çantamın içərisində bu boyda bir dənə çanta var. Məsələn, sonra bax bu çanta çox rəngarəngdir. Hal-hazırda bizdə yaza az qalıb. Demək olar, üzü yaza gedirik. Yaz və yay aylarında istifadə olunur. Bu da çox rahat bir çantadır. Ölçüsü midi sayılır. Hər stildir, həm klasik, həm sport, həm casual gedir. Yəni, çox iddialı rəngi var. İddialı bu. Hansı rəngdə geyimlərlə biz bunu geyinəcəyik? Bu rənglər əslində bəli, yaz rəngli, yaz və yay rənglərinə uyğundur. Və bir şey dedik, Azərbaycan xalqının, qadınların mentalitetini nəzərə alaraq bu rənglər çox üstünlük verilmir. Bizdən çox sevilən rənglər nud, qara, ağ da seçilmir demək olar ki, bəli, bəli. Bu rənglər özünə güvənli xanımların seçimidir əslində. Bəli, çox idealı rəngdir. Çox. Mən şəxsən bunu, bu çantanı nə ilə götürürüm deyə düşünərəm və bu cürə gözəl, zövqlü bir çantanı bəlkə də uyğunsuz bir geyimlə zövqsüz hala gətirərəm. Ava xanım, mütləq bir suala cavab istəyəcəm. Əvvəllər çanta ayaqqabı bərabərliyi var idi. Bu tendensiya artıq deyəsən o qədər aktual deyil artıq. Heç aktual deyil. Hal-hazırda məsəl üçün rənglər qarışıq rənglərə üstünlük verilir. Məsəl üçün ayaqqabınız başqa bir rəngdəsiz çanta ona uyğun tonlarda ola bilər. Vacib deyil ki, eyni olsun. Hətta vacib eyni olmağı da artıq dəbdən çıxmışdı. Qarışıq bir tonlar. Yəni sizə hal-hazırda rahat nə uyğundursa, o tonlarda da götürə bilirsiniz. Amma ki, sizcə o aksesuar, o götürdüyünüz çantanın rəngi üzərinizdəki olan geyimə bir tonda olsa uyğun olmalıdır. Əziz xanımlar, hər gün olduğu kimi bu gün də bu gözəl libasıma görə Buta Butika təşəkkürümü bildirəm, xüsusən də Lala xanıma. Və siz də gözəl geyimlər əldə etmək istəyirsinizsə, Buta Butika'ya müraciət edə bilərsiniz. Əziz dəyərli xanımlar, biz sizə verilişimizdə hər zaman maraqlı rubrikalarımızı təqdim edirik və bu gün də bilməliyik rubrikamız var ki, orada çantalar haqqında bilmədiklərimizi biləcəyik. Gəlin izləyək. Çantaların yerləşdirilməsi üçün ən asan və əl çatan üsul dolabın bölmələrində olmasıdır. Bu üsul həm dolabda boş hissədə, ayrıca bölmədə və ya yuxarıdan asılmış qısa geyimlərin aşağı hissəsində də ola bilər. Bu halda çantalarımız səliqəli və kompakt şəkildə yerləşdiriləcək. Bu şəkildə yerləşdirməni dəhlizdə, kupa dolablarda da tətbiq etmək olar. Çantaların yerləşdirilməsini həm də çox ilgəkli asılqan vasitəsilə də həyata keçirə bilərsiniz. Bu yerləşdirmə daha çox uzun tutacaqlı və orta ölçülü çantalar üçün ideal hesab olunur. Həm də az yer tutduğu üçün dolabda sıxlıq yaratmır. Çantaların dolabda saxlanılması üçün metal ilgəklə siz bu asılqana müxtəlif ölçülü çantalar asa bilərsiniz. Bu variantda həm də çanta ilə uyğun şərf və ya kəmər, digər aksesuarlarda yerləşdirə bilərsiniz ki, hər zaman göz önünüzdə olsun, istifadə etdikdə əziyyət çəkməyəsiniz. Bu növ yerləşdirmək üçün isə sizə dolab qapısı üçün xüsusi asılqan lazımdır, hansı ki asanlıqla satışdan əldə edə bilərsiniz. Bu yerləşdirmə sizin dolabınızda əlavə sıxlıq yaratmadan düzənli görüntü yaradacaq və əlverişli istifadə kimi vaxtınıza qənaət olacaq. Orqanizer sevənlər üçün bu tip yerləşdirmə modulu yəqin ki artıq tanışdır, hansı ki dolabın ağırlıq saxlama hissəsinə bərkidilir. Burada hər bir hissəyə istənilən ölçüdə çanta yerləşdirmək mümkündür. Belə olduğu halda bizə hündürlüyə qalxmaq və ya dolabın bölmələrini axtarmağa ehtiyac yoxdur. Çünki hər şey göz önündədir. İstəyə uyğun olaraq bu multi asılqandan daha böyük çantaları da asa bilərsiniz. Bu halda çantalarınız formasını itirmədən rahat düzəndə qalacaq. Komodlu şkaflar da yığcamlıq baxımından ideal variantdır. Ona görə də sizə bu yerləşdirmə üsulunu da təklif etməyə bilməzdim. Rahatlıq üçün hətta belə qutu şəkilli bölmələrdən istifadə etmək mümkündür. Bu halda çantaların klaç və cüzdan komplektləri də bir yerdə olacaq və seçim üçün əziyyət çəkməyəcəksiniz.
Çayımız da gelir. Bəh, bəh, bəh. Kimin ağrıyır canı, çay gelsin, çay gelsin. Qoy çay üçün mərcanı, çay gelsin, çay gelsin. Hər bir dərdin dərmanı, çay, çay, çay. Hər bir dərdin dərmanı, çay, çay, çay. Armudu istəkanda, çay, çay. Ürəyimiz yananda, çay, çay. Dadlısan, dadlısan, çay, çay, çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Ay, nə bəh, gözəl, bəh, bəh, nə gözəl. Çayın dadı çaya qarışıb. Afa xanım, sizə də susmuşum. Və mən studiyada çox qəribə bir şeylər hiss edirəm. Bizim çantalarımızı niyəsə gətirib bizim redaktorumuz, nə məsələdir? Neynəmsin? Heç soruşasın. Bizim çantalarımız niyə, nə üçün, nə məqsədlə? Şəbrəm, onu o tərəfdən qoy dolaba. Bizim çanta, vay, aha, tələb eləyir ki, içərisinə baxaq. İçərisində nələr var? Valla, bu Nərvinin çantasıdır. Şəbrəm xanım, Afaq xanımdan soruşaq görə, o hansı xəsiyyətlərə uyğun insanın çantasıdır? Bu Nərvinin çantası, bu mənim çantam. Baxın, mən hələ deyərdim ki, bu mənim ən balaca çantamdır. Böyük. Və Nərvin, bizdən tələb eləyirlər ki, biz çantamızı açaq. Özümüz açaq. İnsanlara göstərək ki, çantamızda nə var, nə yox. Problem görmək üçün. Çox güvənli bir qərardır. Mən açığı biraz gülməli qərardır. Çox güvənli bir qərardır. Güvənli. Mən biraz risk eləmirəm, amma... Bir mən açım. Açaq mı? Mənə problem. Tələb eləyirlər. Ay Allah, konkret olaraq tələb eləyirlər ki, açın, çantanızda nə var, nə yox, göstərin. Nərvin, gəl bura, gəl. Parfümümün boyu budur, yəni. Buna gəl bura. Mümkünatı yoxdur. İki zakovkan, buna nə deyirlər, top, saç üçün. Aha, gəl bura göstərək. İstəyirlər sübut və dəlillə biz hər bir şeyi göstərək burada. Hə, tökmək istəyirsən. Demək, Nərvinin... Ama sən bunu göstər. Sən də mənim çantamı. Nərvinin çantasında belə bir cüzdan var. İçində var, yox, yaxşıdır, pis deyil. Var. Ayın əvvəlidir, Nərvin. Bəli, bizim parfümümüz var. Belə bir balaca çanta var. Efirə taxdığım aksesuarlarım da var. Mənə bax, ey xalxın sumkası necə də qurtdalıyıram. Yox, mən icazə verirəm elə. Ay Allah, mənim çantamda Allah bilir nələr var. Valla, belə bir dərmanlar var. Bəli, saç üçün aksesuarlar var. Nərvinin çantasında belə bir... O da efir üçün. Mənim çantamı çox ehtiyatla aç, içindən hər bir şey çıxa bilər. Ona görə xayiş edirəm, çox ehtiyatlı olar. Aha, bu cibində nəsə ağırdır. O cibində hər şey var. Bəli, biz efir üçün müəyyən aksesuarlarımızı qablaşdırırıq, bir qaba qoyuruq. Nə gözəl, nə gözəl. Uşaq vaxtı belə şeylərin oynamaqlar, oynamaq çox sevindim. Qurbandı sənə. Aha, mənim balaca belə bir ətrim var. Mən böyük çantada balaca ətir gəzdirən xanımlardanam, yəni. Onu, diş pastası, yox, əl kremi. Diş pastası, yox. Ola bilər, mən institut vaxtı diş pastası aparırdım. Qulaqçıqlarım var. Bəzi aksesuarlarım var. Dodaq boyası, evin aşağıdan açan var. Bəli, bəzi xırda çəklər və xırda əskinazlarım var. Bundan sonra evdə yadımdan çıxanda səndən götürəcəm. Sənin sumkanda çox aksesuarlar var. Mənim sumkamda görsən hər şey var imiş. Mən heç özüm bilmirdim ki, bu qədər məhsuldar bir sumkam var. Pul da var burada. Mən düşünürəm ki, çanta ilə bağlı müəyyən məqamlara biz aydınlıq gətirməyə çalışdıq və istərdim ki, çantanın tarixi ilə də bağlı qısa bir məlumat verim. Verilişdən, mən də gedim yeməyəmə baxım. Bəli, verilişdən öncə balaca bir axtarış elədik. Bəlkə də tamaşaçılı izləyicilərimizə də maraqlı olar. İlk çanta 12-ci əsrə gedib çıxır Fransada. Təbii ki, buna şübhəmiz yoxdur. Modanın, dəbin, fashionın belə deyək də mərkəzi olan Fransadan belə deyək, xanımlarımıza istehsala buraxılıbdır. Amma ondan öncə ehtimallar var ki, Misir ehramlarında xüsusi çanta daşıyan qadınlar görüntüsü oxuyublar, arxeologlar bunu oxuyublar və belə bir nəticəyə gəliblər ki, çantanın hətta içərisində balaca xırda qablar olubdur və belə bir fərziyyələr irəli sürürlər ki, həmin çantalar
Fironun, belə deyək də, və Fironun ətrafındakı insanların, xanımların, bəylərin gözəlləşməsinə xidmət edən vasitələri daşıyan insanlardır. Bunlar da yəqin kosmetologlar olub da, vizajistləri, kosmetologları, stilistləri. Çox gözəl. Rəvanə xanım, siz bizim gözəl ifaçılarımızdan, xanımlarımızdansınız və sizin çantayla bağlı fikirlərinizi aldıq və sizin burada, bugün verilişimizdə iştirakınız daha çox bizi səsinizlə, ifanızla, gözəl incəsənət nümunələrlə valeh etməyinizdir ki...